Tələbələrə verilən təhsilin ondan tələb olunan təhsil haqqına uyğun gəlməməsi narahat olduğu nüanslardan biridir. İndi pul ödəyib təhsil alan tələbələrin, valideynlərin təhsil haqqının yüksək olması kimi haqlı giləyi var. Hətta dövlət ali məktəblərində ödənişli əsaslarla təhsil alan tələbələrin belə onlara verilən zəif biliyin əvəzində çox pul ödədiklərini qeyd etməliyik. Statistikaya görə dövlət təhsil müəssisələrində ödənişli fakültələrin ən minimal qiymətləri ölkədəki aylıq orta əmək haqqından çox yüksəkdir. Maliyyə durumu aşağı olan ailələrin uşaqlarının bu məktəblərdə oxuması demək olar ki, qeyri-mümkündür və ya təhsil haqqını ödəmək üçün onlar borca girməlidirlər. Əgər bir ailədən iki uşaq pullu ixtisasa qəbul olubsa, onda uşaqların təhsil alması tamamilə mümkünsüz olur. Məsələ ilə bağlı D18 hərəkatının başçısı Ruslan İzzətli Kanal 13-ə müsahibə verib. Azərbaycanda 50-dən çox universitet var və 100 mindən çox tələbə var. Bu il 2018-2019 tədris ili üçün 46 min yer ayrıldı tələbələr, şagirdlər üçün. Onun 12 mini ödənişsiz əsaslarla olan ixtisası idi. Qalanı pullu əsaslarla olan universitet ixtisasları idi. Universitetlərə diqqət etsək, keçən illə müqayisədə bütün ixtisaslar üzrə təhsil artırılıb. Bakı Dövlət Universiteti təxminən fakültələrdə hamısında artım var. Hüquq və tarix fakültəsində daha çox artım var. Digər universitetlərdə isə ortalama 10-15% təhsil haqqının artırılması var. Tibb Universitetində bütün ixtisaslar üzrə 1000 manat artım var. Sual oluna bilir ki, Dövlət Universiteti 3000-4000 ortalama hər il təhsil haqqı almaqla Azərbaycan tələbəsinə nə verir? Yəni tələbə universitetdə nə qazanır? Universitetin tələbə yataqxanası yoxdur. Dərs vəsaiti yox səviyyəsindədir. Tələbə orada hər hansı bir elmi laboratoriyadan, kitabxanadan istifadə edə bilmir və dövlət də tələbəyə təxminən 60-100 manat arası təqaüd verir. 60-100 manat təqaüd alan bir tələbə Bakıda necə yaşamalıdır və ortalama da Bakı şəhərdə ən aşağı evin kirəsi 250-300 manat arası dəyişir və tələbə yataqxana problemi olduğu üçün və tələbəyə verilən təqaüdlər aşağı səviyyədə olduğu üçün və təbii ki, bu il bizə aldığımız məlumata görə və sosial mediada yayılan informasiyada aydın olduğu üçün yüzlərlə tələbə var ki, Dövlət Universitetinə girib və təhsil haqqısını ödəyə bilmədiyi üçün təhsilini davam edə bilmir və yaxud da universiteti qazanan tələbələr artıq təhsilini davam etmək istəmədi. Ümumiyyətlə, dövlət universitetləri pulsuz olmalıdır və dövlət universitetlərinə təmərküzləşmə olmalıdır. Eyni ixtisas üzrə, sahə üzrə bir neçə universitetin olması və təhsilin keyfiyyətinin aşağı olması, universitetdə korrupsiya və rüşvət xorluğun yüksək səviyyədə olması təhsili daha da bərbad duruma salır. Təbii ki, bunu hakimiyyət bilmir, bilir. Hər il baxsaq, istər tələbə qəbulunda, istər universitetlərin təhsil sistemində keyfiyyət ildən ilə aşağı səviyyə düşür. Çünki bu cür sistemlərdə, avtoritar hakimiyyətlərdə onların ayaqda qalmasının əsas mənbəyi savadsız toplumdur və hakimiyyət də çalışır ki, savadsız bir toplum yetişdirsin. Amma gənclər, valideynlər övladlarının sabahına, gələcəyinə sahib çıxmalıdır. Bu təhsil həm gənclərimizi, həm də ölkəni uçurma aparır. Qonşu ölkələrə baxdıqda təhsili və onun keyfiyyəti Azərbaycandan qat-qat üstündür, nəinki Azərbaycan. İldən ilə təhsil güclənmək əvəzinə, daha yaxşı olması əvəzinə, əksinə ildən ilə qəbul ballarının aşağı düşməsi və təhsilin keyfiyyətinin aşağı düşməsinin şahidi olur. Bunun da səbəbi avtoritar idarəetmədir. Nəinki təhsil sahəsində, digər sahələrdə istər səhiyyə sahəsində, istər iqtisadi sahədə bütün sahələrdə problemlər var və bu problemləri həll etmək əvəzinə hakimiyyət daha zorakı, daha sərt bir sistem quraraq ölkəni idarə edir və düşünür ki, toplum savadsız olacaqsa, o ayaqda qalacaq və avtoritar sistemlərin də əsas mahiyyəti budur.